etme düşün derim. İnan buna her derdin var ilacı. Hayat varsa her duygulu bakışta, yağan nurlu yağışta bir mena var. Hayat varsa al elvan üfüklerde, döyeren ümitlerde sabahlar var. Hayat varsa, hayat varsa. Hə oğlum, anamın sözünə qulaq as. Ata getmədən nə olar? Tahir oğlum, nə olub sənə? Ata nə olar, bəlkə getməyəsən. Ay oğlum, bu həmişəki olan işdir. Əminlə bir yerdə ova gedirik də. Burada nə var ki? Narahat olma. Hə, sənə. Ağıllı oğlum. Gedək. Gedək, gedək. Sağ olun. Axşam görüşərik. Sağ olun. Gülə gülə oğlum, gülə gülə. Ata, bəlkə getməyəsən. Getmədən nə olar? Ay oğlum, sənə nə olub? Bu uşağı bugün nə olub belə? Elə deyir, ata getmə, ata getmə. Nənə qurban olsun, gəl nənənin balası, keçə içəri. Qızım, sən də gəl. Gedək. Şəhərə getməz deyə. Niyə elə deyirsən? Nə bilməyə, gələk getməz də. Belə şeyə fikirləşmə, oğlum. Kirardan ağlıma gəldi. Sən nənəm oğlum. Oğlum, sən nənəm. Pis yuxu görmüşdüm, ona görə. Necə yəni pis yuxu? Dur oğlum, dur gedək. Gəl gedək yeməyi. Thank you.
Allah rahmet eylesin. Allah rahmet eylesin. Sağ olun. Sağ olun. Tarlan, sen uşağı apar eve. Beni polise çağırırlar. Yaxşı. Hadise necə olmuşdu? Valla, həmişəki kimi qardaşımla ova getmişdim. Hərimiz bir tərəfə getdik, sonra... Səs eşitdim. Elə bildim nəsə bir heyvandı. Çevrildim, güllə attım. Baxam ki, qardaşım. Elədiyin əməldən peşmansan? Əlbəttə peşmanım. Balaca uşağı qalıb. Ailəsi, uşağı yetim qaldı. Anam da xəstədir, onlara kim baxacaq? Belə. Yaxşı, dur çıx bayra. Sağ ol. Sağ ol. Mehriban, kızım. Ailemize çok büyük itki üz verdi. Mən oğul itirdim. Sən ərini itirdin. Tahir atasını. Ama bunu belə koymaq olmaz. Tahir'e ata lazımdı. Sənə de ev eşik, ailə. Bəs... Sözümü kəsmə, kızım. Səni ərvin ölümündən sonra qalan mirasdan məhrum eləmək istəmirəm. Amma indi sənin bu mirası götürüb getməyin ailəmizə maddi cəhətdən çox sıxıntı verər. İnanın ki, mənim nə mirasda, nə də heç nəyə də gözüm yoxdur. Mənə heç nə lazım deyil. Amma necə olur olsun... Malımız bölünməlidir. Ya da ki, sən bu evdə gəlin olmalısan ki, mal mülk bölünməsin. Mən nəyə razılaşmalıyam ki? Biz belə düşünürük ki, sən bizim evdə qalmalısan. Və... Və Möhsümlə evlənməlisən. Aqsaqqallarımızla da danışmışıq. Hamı razıdır. Siz nə danışırsınız? Möhsüm mənə qardaş əvəzidir. Heç belə şey olar? Olar, qızım. Belə olsa, rəhmətlik oğlumun ruhu da şad olar. Fikirləş, kızım. Thank you.
Yok. Aman Allah'ım. Yok. Hiç böyle şey olar. Allah'ım, sen ona rahmet eyle. Onu cehennem azabından koru. Bana da sabır ver. Ben onların dediğini eyleyebilmerim. Onlar mevsimin çirkin olduğu için onunla evlenmeyi istemediğimi düşünürler. Ama öyle değil. O benim erimin katilidir. Ondan ben nece aile kurabilirim? Sen beni şerden koru ya Rabbim. Tahir. Tahir. Dur. Ne oldu bana? Dur Enivi Geyin. Sus. Sakin ol. Sakin ol. Biraz oğlum. Gece vakti niye gecikti? Sakin ol Tahir. Düz biraz, her şeyi başa salacağım sana. Mehriba! Evden kaçırdın ha? Ha? Kaçmak istiyordun evden? Ha? Yok. Mevsim. Sen fikirleştiğin hiç vakti olmayacak. Biraz güzel olsaydım sen fikirleşmeden ha diyerdin ha? Ayıp olsun sana. Utanmırsan. Dış kabama. Bir baş eve, tez. Eşmirsiz, tez olun görüm, tez. Gel oğlum. Gece vakti getmeklerine bak. Buna bak bir ele. Sen hiç utanmırsan, benim pullarımı oğruyursan, böyle şey olar. Hele nevemi de evden kaçırmak istiyorsan, bütün kentte bizi bir yabır eleme istiyorsan. Ben Mevsim'den evlenmeyi istemiyorum. Seni küçeye atabilmerem ben. Onu istiyorsan ki bütün kentlisin ki bir gelin dedi ki onu da saklayabilmediler. Ah, ben Mevsim'le evlenmeyi istemiyorum. Özümü öldürsem bundan yakşıdı. Ben bunu eleyebilmerem. Mevsim'le evlenmeyi istemirsen ha? İstemiyorum. İstemir ay cemaat. Özünüz eşittiz. İstemir. Mevsim'i istemir. Namusuna sadık kalan kadın gece vakti ailesinden kaçmaz. Yaxş, indiki Mövsümle evlenmeyi istemirsen, onda bu evde yaşayabilmezsen. Git, hara istiyorsan git. Allah sizden razı olsun. Rett ol gözüm seni görmesin. Dayan, uşağa para bilmezsen. Necə başa düşmədim? Bırakın beni. O benim kardeşimin oğludur, bizim balamızdır. Yok. Çekil. Bırak deyirəm. Bırak uşağı. Bırak deyirəm sana. Bırakmayın. Elini çek. Çekil deyir. Rektol. Bırakın uşağı. Gözüm görmez. Apar ben oğlumu. Ay şeylerim oğlumu bana verin. Ben eylemin. Oğlumu bana verin. Hay şeylerim.
Mehriban, ay Mehriban kızım, burada niye oturmuşsun? Soyulurlar sana burada, dur gideyim bize. Dur gideyim bize, ne olur? Ne kadar oğlum buradadır, hiç yana geçmeyeceğim size Muzer hala. Allah sizden razı olsun, benim kayıdıma kalırsınız. Ama gitmeyeceğim. Kızım özüm bilersen, mövsüm kifir olduğuna göre bilirim ona gitme istemirsen. Ama o seni hoşbəxt eləyə bilər diye. Sen de o haqda danışırsan Simuzer xala. O benim yoldaşımı öldürdü. Kızım, təsadüfən olan şeydi. Qəsdən eləməyib ki. Dur gedək, dur ayağa. Yok, yok, getməyəcəm. Burada oturacağım. Özün bilərsən. Ama soyuqdur, burada belə oturma da. Allah'ım, sen oğlumu bana bağışla Allah'ım. Bana böyle dert gösterme. Tahir! Anam! Tahir oğlum! Sen yine buradasın? Allah'ım, Şerim yalvarırım oğlum. Eşi çek elini. Allah'ım, Şerim yalvarırım. Sakit dur, sen de görür. Oğlumu bana verin. Oğlumu bana verin. Olmaz! Sen ne terbiyesiz adamsın. Rədd ol buradan. Rədd ol. Cehennem ol. Gözüm seni görmesin. Hey yasın. Tahir! Oğlumu bana verin. Oğlum. Tahir. Bəs də bədniyabətdi elədin. Nə burnu sallamsan, ey? Mehriban, düz deyir də. Bəs də ağladın. İndi bir şey eləyə bilmirik. Onsuz da bütün kəndin içində bir abur olmuşuq. Balama əlimdən alıblara qardaş. Necə susun, necə sakit dayanım. Dedim ki, heç nə eləyə bilmirik. Onlar sənə öz təkliflərini eləyiblər. Sən də razı olmamsan da. Əlbəttə, Sənan kimi yaraşıqlı həyat yoldaşından sonra mövsüm kimi çirkinlə yaşamaq çətindir axı. Hə? Başa düşmürəm. Mənim mövsümlə evlənməyimi istəyirsiniz? Siz necə adamsız axı? Bəs az. Yeri bil ha. Sənə iyə çıxmışıq, Allah'a şükür elə. Cavab qaytarma bizə. Onsuz da borcumuz xıtkəyə qədərdi. Əgər burada qalmaq istəyirsənsə, onda Almaz xanımın sözlərinə qulaq asmalısan. El eləmə ki, səni tullayaq bayra. Bezdirib bizi, bezdirib. İmkan vermir ki, çörəyimizi yiyək. Başa küsü, səni mütləq görməliydim. Dediyim məlumatları toplamısan? Qəşən cizgi filmidə, hə? Yox, yaxşı deyil. Anam, anam, hanı? O niyə gəlmədi? Gələr də, darıxma, niyə darıxırsan ki? Əminin balası anı. Gör sənə nələr almışam. İstəmirəm mən onları, anamı istəyirəm mən. Bayaqdan ana deyib durur, ey. Başqa yolu yoxdur, vaxt gələr öyrəşər. Sonra anasını da yaddan çıxarır. Nə, anamı? Sənlə deyiləm, sən əyləş, əyləş. Gəl bura görüm. Mən kəndə qayıdıram. Bir şey lazım olsa zəng eləyərsən. Allah, bu da sənin maaşın. Baş üstə, oldu. Maşın gözləyir, mən getdim. Anamı istəyirəm, anamı istəyirəm mən. Ağlama, ağlama, anan gələcək, yaxşı? Ağlama, mən bala.
Sen ne işin var burada? Hiç. Ve sen ne inirdin? Ne eve lazımdı ne inirim? Sen hesap vereceğim. Ahlaksız. Ben ahlaksız değilim. Dedilerimi eləmsən? Evi yığışdırmısan? Paltarları yumusan? Bəli. Burada ne azlarım var bəs? Cəmatın evin gidirsən? Hələ bir həftə bundan qabaq bizi biyabır eləmsən. İndi ne istiyorsan ha? Ağıllamamsan hele. Uşağı vaxtarsan. Yoxdur uşağı. Getdi. Yoxdur. Axmaq. Mehriban. Az eşitmirsən məni. Ay qız gəl yeməyi yedə. Ac deyiləm. Onda get bizə isti çay gətir. Hı. Bunu gərək ərə verə getsin. Uzaq bir kəndə zadı getsin. Özü dəldi, biz də dəl eləyəcək. Almaz, dayan bir görək də. Mən nə hayda, sən nə hayda. Mən borclarımı vermək haqqında fikirləşirəm. Sən gör nə fikirləşsəni. Əşə, onsuz dövgə idi də. Verək birinə geçsin də, başımızdan olsun. Sən Allah, dayan görüm. Bəsdir, bəsdir də. Körsən, görmürsən? Nə gözü döyürsən? Gid əski yətin, yığışdır buraları. Özür istəyirəm. Özür istəyir hələ bu. Başıma dəysin özürün. Görsən, bir iş də bacarmır. O paltarları. Mehriban, tapa bilmirəm. Hara qoymuşsan paltarları? Yatağın yanındakı dolabdadır. Of, bir aydır buradasan, hələ heç nəyin yerini öyrənə bilməmsən. O gündəlik paltarların dolabıdır. Yaxşı, bundan sonra oru qoymaram. Hələ də olmalı da, başqa nəyini edəcəksən ki? Özlə, bura bax, bayquş kimi bəsdə oladın. Qoy mən gedim, ondan sonra nə qədər istəyirsən ağla. Sən hara gedirsən ki? Başa düşmədim. Sənə nə var, mən hara gedirəm? Sən kimsən ki, mənlə hesabat aparsan? Hə? Hə? Thank you.
mənə əxlaqsız deyir. Amma öz elədiyinə bir bax. Çox xəyif, çox. Gəlmisən? Hə, gəlmişəm. Amma evdə bir Allah bəndəsi yoxdur. Haradaydın sən? Almasanı. Dərlan, sənlə söhbət eləmək istəyirəm. Mehriban, xahiş eləyirəm. Uşağın barəsində heç nə demə. O məsələ bağlandı. Yox, o deyil qardaş. Başqa məsələ haqqında danışmaq istəyirəm. Nə məsələ? Söhbət gəlinimizdən gedir. Necə? Nə olub ki? Əyləş görüm. Qardaş, mən Almazı neçə vaxtı bir adamla görürəm. Birinci dəfə görəndə elə bildim ki, yaxın adamdır. Hı. Amma gəlin məni görən kimi özünü itirdi. Sonra yenə onu neçə dəfə bir yerdə görmüşəm. Az sən nə danışırsan? Az nə dediyi bilirsən? Bu dediklərin düz olsa, onda mən... Vallahi görmüşəm. Tərlan, nə tez gəlmişsən? Hə, tez gəlmişəm. Hə, nə olub, çaşıb qalmışsan? Gözləmirdin, hə? Hə, çaşıb qaldım. Sən belə tez gəlmirdin axı. Qaçdım da, borcluların əlindən. Ona görə tez gəldim. Haradaydın sən? Sən nənəm cavab ver, haradaydın? Xanım xala gilə getmişdim, çay içirdim. Xanım xala gilə getmişdin, hə? Çay içirdin, hə? Getmişdim. Deməli, xanım xala gildeydin, hə? Neymişsən, Tərlan? Rədd ol buradan. Tərlan, neymişsən, Tərlan? Rədd ol buradan. Çıx, rədd ol. Nə olub axı, neynəmişəm mən? Rədd ol sənə deyirəm. Tərlan, əlim ayağım dəyməmiş, cəhənnəm ol. Öldürürəm səni, rədd ol buradan. Rədd ol. Çıx bayıra, çıx. Salam əleyküm. Odur, o adamdır. Almazla danışan kişi. Utanmırdı, bura gəlir. Dayan görüm. Oho, Nahid, xoş gəlmişsən qardaş. Xoş gəldik. Almaz yoxdur. Yox. Gördüm gəlməyib, nigaran qaldım. Bəs bu qadın kimdir? Bu bacımdır. O adamdır. Hansı adam? Nə deyirsən, isən? Almazla danışan adamdır. Hə də, mən də ona görə gəlmişəm. Eşidim, vəziyyətin yaxşı deyil. Almaz da sənin üçün borc istəyirdi. Dedim, gəlib götürərsən. Amma gəlmədin. Mən də dedim, özüm gətirim gəlim. Bir dəqiqə gözləmə. Yaxşı. Bir dəqiqə gəlləm. Gördün neynəm sən? Nahid Almazın qohumudur. Qonşu kətdə yaşayır. Deməli, Almaz bu adamdan borc pul istəyirmiş mənə görə. Ay Allah, mən neynəmişəm? Gördün də neynəmsən? Bütün işləri qarışdırmısan, yazıq qıza şər atmısan. Vallah, mən bilərəkdən eləməmişəm. Nə istəyirsən eləyim. İstəyirsən Almazın yanına gedim, ayaqlarını düşüm yalvarım. Yalvaracaqsan, əlbəttə yalvaracaqsan. İndi mən gedib Almazı anası gildən gətirərəm, onda bütün zəfləri boynu alarsan. Eşdin? Gedək, Nahid. Gedək, gedək. Allahım, sən məni bağışla.
çəkil. Gəl Almaz, gəl. Gəlin bacı. Xoş gəldin. Həmişə evində eşiyində. Xahiş eləyirəm, məni bağışda. Halallıq ver mənə. Yaxşı-yaxşı, uzatma. Sağ ol, Almaz. Bundan sonra səni əsəbləşdirməyəcəm. Onsuz da birazdan bu evdən rədd olub gedəcəksən. Bugün Şövkətlə danışmışam. Razıdım. Yaxşı, indi sən deyirsən, mən deyim. Kim desin? Biraz yavaş. Mehriban. Otur burada. Qardaşım sənin sözü var. Mehriban, Almaz sənin bizlə bir yerdə yaşamağını istəmir. Pisuva gəlməsin, ha. Sən də səhv eləmsən də. Biz sənə ürəyimizi açdıq, amma sən... Niyyəti bəlli oldu da, qısqanırmış. Öz ailəsi yoxdur axı, bizim ailəni də dağıtmaq istəyir. Bəs mən ara gedim. Mənim axı sizdən başqa heç kimim yoxdur. Narahat olma. Hər şeyi fikirləşmişik. Ərə gedəcəksən. Nə? Siz nə danışırsınız? Sənə yaxşı bir ər tapmışam. Anasıyla bir evdə yaşayır. Çox gözəl insandı. Düzdür, yaşı biraz çoxdur. Amma dul vəziyyətdə ondan yaxşısını tapa bilməzsən ki. Tanımadığım adamla ailə quracağım. Bəs bu necə olacaq? Narahat olma. Yaxşı olacaq. Sən elə şükür elə ki, səni alan tapmışıq. Minnət olsun. Hədə. Ata. Ata. Geldin? Aynur, Aynur hanım. Aynur. Ata. Aynur, ay kız hardasın? Bəli, nənə, geldim. Ben akşam geleceğim. Tatlı bir yemek pişir. İste olsun. Ben gidim çayhanıya. Bunlar Nadir'in ölen arvadından olan uşaqlarıdır. Bundan sonra bunların anası sensin. Niye elə baxırsan? Nədir? Bəyənmədin? Yox. Sadəcə onun uşaqları olduğunu bilmirdim. Laf yaxşı, indi ki bildin, bax, bu evin balacasıdır, gözləri görmür. O da ortancıldır, biraz ağlı kəmdir. Gəl, gəl sinəyinizi deyişim, gəl. Sən də gəl, gəl. Gəl oğlum, sənin adın nədir? Talib. Mənim də adım Mehribandır, gəl qızım sən də. Sənin adın nədir? Gəlin.
sen? Ben Mehribanım. Bu eve gelin gelmişim. Tanıyırsan bunları? He. Ben bu uşaqların xalasıyam. Bacım dünyasını dəyişəndən sonra uşaqlara gəlib baş çəkirəm. Buyurun içəri. Keçin. Düzdür, Nadirlə qaynanam yoxdur. Amma buyurun keçin içəri. Götür, bu da sənin. Çox sağ ol. Sən nə qəşəng qız olmuşsan, Aynur. Sağ ol, xala. Gözlə açın bunu. Gəl, bacı. Gəl, çay iç. Yeyin, uşaqlar. Çox sağ ol. Nuş olsun. Sən burada nə edirsən, az? Səni kim buraxıb az bu evə, hə? Gözüm görməsin, az səni çıxaz burdan mənim evimdən. Çıxaz, çıx, rədd ol burdan. Sən nə cür adamsan, az? Səni qapıdan qovuram, pəncərədən girirsən içəri. Utanmırsan? Sən gül üzüvü görməyə gəlməmişəm bura. Narahat olma, uşaqları görməyə gəlmişəm. Gördün uşaqları, gedə bilərsən. Tez elə, tez elə çıx mənim evimdən. Az səni belə boynunu yerə soxum mən. Az onu evə buraxdığın bəs deyil, hələ qabana çay da gətirib qoyursan o həyatsızın, hə? Az səni belə boynunu yerə soxum. Az məni qaldırırsan, məni görsən, az? Yox, yox. Buna bir bax, həyatsız. Sən məni vursan, az? Yox. Sən məni vursan, az? Qaldır, yox. Qaldır, yox. Qaldır, yox. Döydü məni. Fikir vermə. Görəsən yenə nə eləyib? Kimə şər atıb? Vallahi mən heç kimə işin eləməmişəm. Mən də az döyülməmişəm. Ər-arvad arasında belə şeylər olur da. Apar bunu evlərinə. Yox. Xahiş edirəm, aparmayın. Nə olar? Oradan gücdən qaçmışam. Getsəm yenə məni döyəcəklər. Gedəcəksən. Mən evimə necə qayıtdım, sən də elə qayıdacaqsan. İki şillə yeməklə evindən çıxıb gedən arvaddan nə göz deyirsən sən? Keç görəm. Gəl də. Salam əleyküm. Əleykümə salam. Mehribanı gətirmişəm. Bizə gəlmişdi gəlini görməyə. İndi qayıdıb. Ta deyinən ki, qaçıb gedib də. Yox, bir səhv də deyiləyib. Gərək bağışlayasız. Keç içəri, Mehriban. Öz o ağınla var, mən gedirəm. Keç içəri girməz. Keç evə, keç. Küçdü? Mən daha gedim. Gəl. Keç girməz. Nə qədər kağızı burnu vurub dağıtmamışam. Keç içəri, keç dedim sənə. Geç. Bəxtəvər mənim başım. Dələlində qalmışam da, dələlində qalmışam. Qız deyil. Thank you.
Buradayım. Talep çıktı. Ayşak! Benim balam. Hara çıkmışsın? Düş benim balam, düş. Düş yıkılarsan. Düş yıkılarsan. Gelin eve, gelin. Gel. Gel benim balam, gel. Buyurun. Nasılsınız? Sağ ol. Buyurun. Ay kız. Nadir deyir hamile sen. Beli. Laf yaxşı. Uşağı oğlan olsa hamımız bağrımıza basacağız. Yok eğer kız olsa öldüreceksin. Sual verme mene. Diğer hastalandı öldü. Siz ne danışırsınız? Uşağı öldürmek ola? Ay kız mene cevap kaytarma. Bakmaram hamile sen ne sen ha. Alarım seni ayağımın altına. Bu evde men diyen olmalıdır. Birinci uşağın kız olmağı eve düşmür. Nadir ne sedinen de? Uşağı öldüreceği. Sizde Allah korkusu yoktu. Anam ne deyir düz deyir. Mene kulağa say kız. Aynur'dan sonra olan uşaqlara bak. Görürsen evde kişkes uşaq var. Allah'a dua eləyək ki oğlan olsun. Gitti. Atalı analı böyüsün. Çok sağ olun. Oğlandı kız. Yakın gelmeyin. Kızdı. Kızdı. Ha? Sen bu uşağı öldürmelisin. Ne? Yok eleyebilmerem. Ben kızımı öldürmeyeceğim. Dedim öldüreceksen. Bu uşağ ölmelidir. Eşittin? Bu yaxşıdır.
Sakit ol. Aynur sensen. He. Senin burada ne işin var? Seni axtarırdım Mehriban xala. Nənəm seni soruşurdu. Yaxşısan? Mən yaxşıyam. Gedək buradan. Ay Allah. Mehriban xala, ona burada soyuq olar. Üşüyəri yazıqdır. Düzdür, üşüyər. Amma onu evə apara bilmərəm. Aynur. Heç kimə demə. Yaxşı, xahiş edir. Demərəm, Mehriban xala, narahat olma. Təki bacım sağ olsun. Olar onun adını Elnarə qoyaq. Anamın adı idi. Olar qızım, olar. Hardadır bu? Yaman da lənk tərpənir bu ay qız. Buna bir bax. Süfrəni hazırlamaq uşağa tapşırıb. Az geç çağır gəlsin. Nənə həyətdə işləyir də, indi gələr. Mən hazırlayıram süfrəni. Sənin dilin yaman uzanıb, ha? Başa düşə bilmirəm ki, onun niyə tərəfini saxlayırsan? Nənə, gəldi. Xala, xoş gəlmişsən. Xalam qurban, necəsən? Yaxşıyam, ay xala, sən necəsən? Sağ ol, sən necəsən? Uşaqlar da yaman darıxıb səndən ötürür. Belə dur görüm, ha? Nə var, az niyə gəlmirsən, nə istəyirsən, ha? Bacım balalarını görməyə gəlmişəm. Həm də uşağı. Boş yerə gəlmirsən, uşaq ölüb. Nə? Hə? Nə dedin? Xoşladığın gəlib bir uşağı da doğa bilmədi. Mehribanı görməyə gəlmirsənsə, o deyə həyətdə işləyir. Sənin üçün onsuz da darıxmamışam mən. Gel gidi Aynur. Az, gel keç içeri görüm. Yere, onun işi var gelmir. Senden öteri laf yüreğim gedirdi. Ged az git. Hoş gittin. Buna bir bak ha. Seni öldüreceğim ay kız. Mehriban, haradasan? Mehriban! Gəl, gəl Zinyət bacı. Elə pis oldum ki, eşitdim uşaq ölüb. Amma narahat olma bacı, inşallah yenə an olarsan. Sən mənə kömək eləyə bilərsən. Nə olub ki? Bura gəl. İndi də onunla çənə vurur, hə? Yox, ay nənə. Məncə o uşaq... Nə uşaq? Nə uşaq olacaq, ay nənə? Uşağın ölməyini deyirəm də. Sən Mehriban, çox gözəl uşaqdır, maşallah. Mən bu uşağı burada qoymaram. Nə deyirsən de? O Şövkətlə Nadiri də polisə verib tutduracam. Bəsdir də bunların əlindən bezdik biz. Ay qız, gəl buraları yığışdır. Ya Allah'ın adı. Ah.
Mehriban xala, sənə yemək gətirmişəm. İsti-isti içərsən. Çox sağ ol, qızım. Nənə görmədi ki. Yox, nənə yatmışdı. Çox sağ ol. Aynur! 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 Haradasan? Siz burada nə edirsiniz? Heç, söhbət eləyirik. Söhbət eləyirik. Sizin söhbətdən, qeybətdən başınız açılır ki. Gəlin görüm evə, gəlin. Gedək, gedək. Mən sənə deməmişdim ki, bu uşaq qız olsa. Uşağımı, uşağımı verin bura. Verin deyirəm. Nə demişdin? Demişdin ki, ged uşağı öldür. Allahdan qorxunuz yoxdur sizin. Sən necə anasan? Mən aslan kimi oğul etmişəm. Mənə yaxşı qulaq as. Elə-elə ki, sənə hörmətlə yanaşaq. Elə-eləmə ki, başımı oynatçım. Sən mənə heç nə eləyə bilməzsən. Çox şey eləyərəm. Bu uşağın başına bir iş gəlsə, səni polisə verəcəm. Yaxşı, gəl işinə məhkəmə. Qaşım, mənə şey eləməyin. Qızımı da, Aynuru da yaradan Allahdır. Mənim qızımın günahı nədə axı? Ahirətdə uşağım haqqında mənə sual verəndə, mənə nə cavab verəcəm? Zeynət görməsəydi, hamıya deyərdik ki, uşaq ölü doğulub. Amma indi heç kəsə heç nə sübut eləyə bilmərik. Ay, anna, başqa çarəmiz yoxdur, anna. Qoy qalsın. Necə ki? Ay, anna, olan olub da, heç nə olmaz. Bax gör, bax gör, uşaq nə qədər vaxt yaşayır. Heç bir şey olub. Nə tez yadından çıxartdın olanları, hə? Aynurdan sonraki balalarına bir bax. Ay, anə, bəlsi də. Yaxşı, yaxşı, görərsən. Görərsən, axırı necə qutaracaq, görələ nələr olacaq. Sənə deməmişim uşağı bu otağa gətirmə. Buna görə anam da buralara gəlmir. Elə gözümüzə görünməsin uşaq buralarda. Uşağın axı sizə nə ziyanı var? Sənə nə demişəm ona elə? Sənin anandan olsa heç bu uşağın yaşamağını da istəməz. Nə sözləşdirsəniz? Zeynəm əksəldi. İndi çəl otaqda oynama. İndi çələ gələsin. Ay qız Mehriban, qaydan da Fatma gilədək. Bir şey verəcək, gətirərsən, oldu? Yaxşı. Ay, salam qızım. Salam Fatma xala. Şoket göndəribə. Saxsı qabların istəyir. Hə, deyir lazımdır. Mən onu yaxşı tanıyıram. İstəmir heç kimdə neysə qalsın. Allah sənə səbir versin, bala. Onun kimi adamın gəlini olmaq çox çətindir. Belə də? Belə də yox, çox çətindir. Gəl otur, qızım. Çox sağ ol. Valla, mən nə deyim, siz düz deyirsiniz. Əslində, çox çətindir. Hər gün Allaha dua eləyirəm ki, mənə səbir versin. İndi uşaq da var, mənə lap çətindir. Aa, qız ölü doğulmamışdı ki? Yox, sadəcə olaraq qız olduğu üçün onu hamıdan gizlədirdilər. Qızım, sən nə danışırsan?
Onun hakkında mən çox şey bilirdim. Amma belə olduğu heç ağlıma gəlməzdi. Nəysə, mən gedim, daha gecdi. Vurub eləyir səni, qızım. Mən gedim. Yaxşı, yaxşı. Gözdə qabları gətirib gəlirəm. Gözdə. Yaxşı. Sən kimsən ki? Mənim anamı el aləmin içində rüsva edirsən, hə? Nadir, axı pis bir şey deməmişəm. Bundan artıq nə deyəsən, hə? Sən hələ mənə cavab da qaytarırsan, hə? Hə? Fatmanları muxtar. Bugün çayxanada, camadın qabağında məni biabır edib, başa düşürsən, bütün kəndin içində biabır olmuşam. Nadir, axı mən heç nə deməmişəm, Nadir. Sən hələ cavab da qaytarsan, hə? Hey! Cavab qaytarsan soruşdum, cavab qaytarsan! Nədir axı, mən heç deməmişəm. Bunu nasıl edəməsin, ha? Nədir? Nə deməsin bunu nasıl? Sən bir de, bizim hakkımızda kimisin yanında danışsan, seni boğumda danışım! Bana düşün, hey! Hey! Dur canım, dur, dur çık evden, dur, canım o! Yaxşı! Yürü, gönlümü ödürüm sana! Durma Nədir! Dur ayağa, dur! İtin kızı! Yürü diyorum, yürü! Mene cavab qaytarırsan! İt kızı. Heç nə deməyibmiş, buna bax. Xala, nə olub sənə? Mehriban xala. Mehriban xala, gəl gedək. Nə olub sənə? Mənim sizdən başqa heç kimim yoxdur. Mehriban xala, kənddə heç kim bilmir, amma anam atama görə ölüb. Necə yəni? Bir gün atam anamı elə bərk döydü ki, anam həmin gecə öldü. Gedək, Mehriban xala. Gel, gedək, qızım, gedək. Gel, yavaş, yavaş. Gel, qızım, gel. Gel. Thank you.
Talım, talım. Ata, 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 tal, talım, talım. Gelin, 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 gelin ata. Ne olur baba, ne olur? Ne olur? Ne olur? Ne olur? Ne olur? Vay lan. Talım, talım. Benim balam. Talım, oğlum. Oğlum, oğlum. Oğlum, aç gözünü oğlum. Ne olur vay bana. Oğlum, kurban olun. Ne olur? Oğlum. Vay Allah. Ben size demiştim ne ben olacağım. Gördünüz ne oldu? Ay bala, nene nasıl? Nene nasıl? Gördünüz, gördünüz mü kız bizim başımıza doylaştı? İnandın Aynadir indi mene, inandın. Can, can ay bala, nene nasıl? Can ay bala, can ay dalım, can ay dalım. Ayol dayına göz deyirsen. Ne oyun kaldı başımıza gelmesin he? Sen ne istiyorsan Bektiyar ölsün, Aynur ölsün, ben ölüm he? Götürüp kızını da reddolup gitsin bu evden. Anam doğru deyir. Sen bu evden gideceksin. Başa düştün. Benim oğlum sana görür. Reddol git bu evden. Ahı bu vakti ben hareket et. Ben bilmiyorum. Cehennem o. Çık git. Çık git dedim sana. Başa düşürsen... Çık git bu evden, eşidirsen sen bu eve lazım değilsin. Sen gölünden bu eve böyle gelir aldın. Nadir tabi kızım gelsin bana Nadir. Cehennem ol balonuna götür cehennem ol bu Nadir, evden. Nadir bırak. Çık gözlerim. Ay Allah sen üzülme de kimi al. Sen dediği veyledim. Kovladım gitti. Gördün. Bak. Bir de sen dediği veylemesem. Ne istiyorsan eyle beni. Yakışır. Lap istiyorsan oğulluktan çıkart. He? Benim ağırlı balam. Sen lap doğru adım attın. Halal olsun senin kim oğla halal olsun. Benim ağırlı oğlum. Onu çoktan göndermeliydin. Thank you.
Talıbı nene yıktı. He? Nene yıktı talıbı. Talıbı nene yıktı. Sen ne danışırsan? Oğlum, sen danıştın. Nene yıktı talıbı ata. Bahtiyar, sen danıştın. Nene yıktı Bahtiyar, talıbı. Sen danıştın. Nene teledi. Ben? Nene teledi talıbı. Ben ne danışırsan sen? Yalan der ona inanma. Oğlu keme inanırsan inanma oğul inanma. Sen. Nene sen yıktı. Benim. Sen benim oğlumu öldürdün. Sen teledin nene. Talıbı sen, teledin. Benim. Ben. Oğlumu sen ne danışırsan? Sen benim nene oğlumu öldürdün. Öldürmemişim. O kör bizim yaşayışımıza mani oldu. Yalan değil. Yalan değil Burak. Sen benim oğlumu öldürdün. Burak sana değilim Burak. Sen benim oğlumu öldürdün. Burak. İfrit'e. Sen benim oğlumu öldürdün. Öl. Biz Terlan, sakin ol. Özne gel. Ne inirsin? Özne sen bir tekidi yan. Kaş elerim. Terlan. Özne lan. Mehriban, ne olub sənə? Keç, ver uşağı mənə. Keç otur. Sən nə yaman pis öskürürsən? Sənə soyuq olub Mehriban. Sabah həkimə gedərik. Mən gedib balamı görmək istəyirəm. Biraz səbirli ol Mehriban. İnşallah özünə yeni həyat qurarsan. Yox bacı. Onsuz dərim mən istəmir. Yaxşı da qutar. Sabah gedək həkimə. Yox. Mən balamı görməyə gedəcəm. Sən nə danışırsan? Ged uzan, yat dincəl. Bugün o qapının ağzında gözləməməyimə səbəb qızım oldu bacı. Amma birdən mənə nəsə olsa qızım sənə əmanət olsun. Qalxma bacı. Allahım. Bilirəm çox günah işlətmişəm.
Ben özüm özüme zulüm vermişim. Çok günahlarım var. Günahlarımı bağışlayan tekçe sensin. Senin merhametin sonsuzdu. Tövbemi kabul eyle. Beni ölmezden evvel oğlumun yüzünü görmeye bana nasip eyle ya Rabbim. Bırakın beni. Bırakın ben axı ne eləmişəm? Mən heç nə eləməmişəm. Ana. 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 Ana, qoyma ana. Sakit olun, sakit olun, özünüzü ələ alın. Özünüzü ələ alın. Düzələcək, sakit olun. Özünüzü ələ alın. Oğlum. Oğlumu mənə verin. Oğlumu mənə verin. Bircə səni görə bilsəydim oğlum. Tahir, oğlum. Ana? Tahirim. Stop.